sözünün lüğəti mənası yandırıcı mənasındadır, yandırmaq. Bu cəhətdən ki, oruç tutanda insanın günahları yanar, tökülər, yəni oruc ibadətlərinin içərisində günahı ən şiddətli formada təmizləyən bir əməl olduğuna görə həmin o lüğəti mənadan götürüb bu mənada işlədiblər, yəni günahların yanması. Və Qur'an-ı Kerimin Ramazan barəsində bir dənə yox, bir neçə dənə sözü var Qur'anımızda, bir neçə dənə ayə Ramazan barəsində gəlir. Məsələn, bir də Şəhr-i Ramazan əl-Əzun zibəkdir, Qur'an öbəlinin nasıb bəyin adı minəl hüqəbəl fırxa. Ramazan ayı deməli bir aydır ki, hətta Qur'anın nazil olmasının barəsində danışır Ramazan ayı. Deməli, Quran nazil olan aydır, Quran nazil olub orada hidayət eləməkdən ötürü özdə hidayətin bəyinələrindən edir və ondan başqa, məsələn, orucu tutun filan vaxtdan, məsələn, filan vaxta qədər müxtəlif formada elə bil ki, Ramazan ayını Allah Taala Quran-ı Kərimdə bizə tanıtdırır. Ramazan ayı ümumiyyətlə insanların əməlləri, insanların ibadətləri, insanlar müxtəlif formada hər hansı bir işə baxa bilərlər. Öz prizmalarından, öz baxış bucaqlarından, amma ibadətdə bizim şəxsi heç bir fikrimiz yoxdur, heç bir bucağımız yoxdur. Olsa da batildir o, düzgündür. Çünki ibadəti bizə vacib edən Allah Taaladır. Onun hikmətin, fəlsəfəsinin və bəndə nə üçün onu əmələ gətirir və onun nəticəsində nə alır, onu Allah Taala təyin edir, bilir. Bəndiyə qalır, məsələn, biri deyir, idmandır onun şəxsi fikridir, biri deyir, sağlamdır onun şəxsi fikridir. Amma bu da inkar olunmur ki, hər hansı bir ibadətin, itaətin neçə cürə təsiri ola bilər. Bəli, məsələn, ola bilər, oruc sağlamlıq cəhətindən də, neçə cəhətdən insana təsirlidir, xeyirlidir və bu elə həqiqətən də belədir. Oruc insanı müxtəlif xəstəliklərdən, hətta böyük səhv eləmirəmsə, Suslov yazır ki, əsəb xəstəliyinin ən böyük malicəsi orucundandır. Bunlar hamısı yerində ola bilər. Amma ibadət ümumi şəkildə, elə içərisində xüsusi olaraq orucda Allah Taalanın müəyyən elədiyi bir dənə əməldir. Bəndəsinə vacib eləyib, necə möminlər elə onu vacib bilirlər. Və orada iki dizirə Quran-ı Kərimdə baxış göstərilir. Biri budur ki, siz vacibatı əməl edirsiniz, qutub əleykumus siyam. Sizə oruc vacib edilir. Biz orucu tuturuq, bu cəhətdən də Allahın bizə vacib elədiyi bir hökmü əmələ gətiririk. Bu bir cəhətidir. İkinci cəhət isə Allah Taalanın orucu insana vacib eləməkdən məqsədi insanları bir məqama çatdırmaqdır. Ki o məqam ki, insanların çata biləcəyi məqam, Allah istədiyi məqam təqva məqamıdır. Allah Taala da deyir ki, siz bir qadından, bir kişidən yaranmışsınız, heç kimin də heç kiminə üstünlüyü yoxdur. İnnə əkrəməkum, inlə Allaha ətbaqum. Allahın yanında ən əziz, hörmətli adam təqvalı adamdır. Orucun da təyinatı insanları həmin o təqva məqamına çatdırmaqdır. Ki, Quran həmin o ayədə deyir, axırda deyir ki, ləəlləkum tətəqum. Orucu sizə vacib olub və sizdən qabaqçılara da vacib olmuşdur. Orucudan da məqsəd budur ki, siz bəlkə gəlib o təqva məqamına nə edə biləsiniz, çata biləsiniz. Yəni, oruc sırf insanı təqva məqamına çatdırmaqdan ötürü deyil. O bəlkə kəlməsidir, orada Allah bizə nisbət deyir onu. Yəni, mümkündür düz tuta bilməyəsiniz, mümkündür yerində tuta bilməyəsiniz. Amma əgər yerində tutsuz, düz tutsuz, mən istədiyim kimi tutsuz, onda təqva məqamına çatacaqsınız. Orucun, Quranın oruca baxışı bir ümumi şəkildə ibadətdir, bəndiyə vacibdir. İkinci də insana gətirib çatdıracağı dərəcə təqva məqamıdır. Oruc ümumiyyətlə bütün ümmətlərə vacib olub. Orucun elə hətta Peyğəmbərlərin adından Quran-ı Kərimdə ayə onların dilindən deyir ki, mənə Allah əmr eləyib oruc tutam, namaz qılam. Və bunlar və həmin oxuduğumuz ayə ki, Qutubə əleykumus siyam kəmə Qutubə ələlləzinəndin qəbliqum, sizə oruc vacib olub, necə ki, sizdən qabaqçılara da vacib olunmuşdur. Bu ayələrdən də çıxır ki, bəli, İslamdan qabaqçı ümmətlərə də oruc vacib idi. Amma orucun orada keyfiyyət forması necə idi? O ki, təqribən yəqini bir
demək olar da, ya yəqin olan budur ki, hə, elə bütün ümmətlərdə oruc elə gündüz bir şey yeməmək və gündüz o qadağalar ki, büyüm var, elə orada da olmalıdır. Amma keyfiyyət cəhətindən fərqi əsasən günlərinin sayında deyilir. Ki, məsələn, bizdə orucda o bir aydır, amma onlarda, məsələn, bəzi rivayətlərə əsasən, məsələn, bir ay ardıcıl olmayıb, məsələn, bir neçə ayda neçə gün olub, ya bəzi ayların əvvəlində, ortasında, axırında olub, bu formada məlumatlar var. Və bugünkü orucla, keçmiş ümmətdəki olan orucların da bir fərqi budur ki, keçmiş ümmətlərin orucluq ayının içərisində qədir gecələri olmayıb, ehya gecələri olmayıb və Hz. Peyğəmbərdən də rivayət varımızdır ki, deyir, qədir gecəsi mənim ümmətimə məxsusdur ki, Allah Taala mənim xatir, mənim ümmətimin orucluğunun içərisində qədir gecələri qərar verdi ki, mənim ümmətim o gecələrin hər təkdəşində min ayın fəzilətini aparsınlar. Bəli, o hədislərdə varımızdır və ən məşhuru və ən dəqiqi əleyhissalamlandı. Həzrət buyurur ki, çox insanlar var, orucluqdan onlara ancaq aclıq və susuzluq yadigar qalacaq. Yəni, ümumi götürəndə orucluğun ancaq əziyyətini onlar çəkəcəklər. Amma nəticə itibarilə ki, o hədəf ki var orucluqda ələ gətirmək, onlara çata bilməyəcəklər. Yəni, o təqva məqamına çata bilməyəcəklər. Ancaq elə o iftara aç çıxacaqlar, əli boş, sus çıxacaqlar, əli boş. Bu da orucun o əxlaqi keyfiyyətlərinə fikir verməməyin nəticəsindədir. Hər hansı bir əməlin tam şəkildə nəticə verməsindən ötürü onun fiqhi şərtləri var. Amma onun əxlaqi cəhətləri var ki, onlar da gərək yerində olsun. Adam yemədi, içmədi, ac qaldı, amma onlara da riayət eləsin, bu aclıqdan savab da alsın. Ki, insanlar görürsən, orucu tuturanca zahirinə fikir verir, batınına fikir vermir, nəticədə də axşama nə olurlar? Əlboş çıxırlar, axşama da elə bir savabsız çıxırlar. O, əsasən, o cürə insanlara aiddir ki, oruc tutandım sən, orucu əxlaq alimləri böləndə ümumi deyirlər oruc. Ümumi oruc odur ki, elə yemir içmir, tardır, fiqh hökmlərinə əməl edir. Ondan sonra xüsusi oruc var. Bir xüsusi oruc da budur ki, həm fiqhi hökmlərinə əməl edir, həm də bütün əxlaqi keyfiyyətlərin hamısını yerində edir. Həm o mənəviyyatına fikir verir, həm də zahiri hökmlərinə. Üçüncüsü isə ki, əsas orucdur. O da ikincisi də yaxşı orucdur. Üçüncüsü isə ən əsas o nəzərdə tutan oruc ki, ona xüsusul xüsus deyir Ayətullah Şübbər. Ki, xüsusdan da xüsus bu oruc, deyir orada nədir? Deyir orada o əvvəlki iki şərtlər yerindədir, fiqhi hökmlərinə əməl olunur, əxlaqi hökmlərinə əməl olunur. Bir də orucdan insan Allahdan başqa o orucundan bir şey gözləmir, Allahı gözləyir. Sırf onun fikri Allaha yönəlmədir. Hətta behişt filan bəsməkən də bunun nəzərində deyil. Ki, bu cür əslində oruc olmalıdır. Hə, belə olmayanda insanlar görsən elə iftarda ancaq aclıq qazanırlar.